Sizi biz məqlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçeryan və Sarkisyan. Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları. Sizi biz məqlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Və əgər kapitulyasiya aktı Ermənistan tərəfindən imzalanmasaydı, özləri bilirlər nə ilə qutaracaqdı bu müharibə. Bax, budur bizim gücümüz, budur bizim birliyimiz. Dəmir yumruq sizin başınızı əzdi. Və bundan sonra artıq heç kim bizimlə ultimatum diliylə danışmayacaq. O cümlədən rəzil vəziyyətdə olan Paşinyan 7 şərt bizə irəli sürdü. Başına vurdu bütün o şərtləri. Nə oldu o şərtlər? Mənim bir şərtim var idi. Rədd ol, çıx get. Və o şərtə əməl edildi. Güc hesabına, birlik hesabına, igidlərimiz hesabına, şəhidlərimiz hesabına. Və burada işğaldan azad edilmiş Füzuli şəhərində bir daha bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların yaxınlarına səbr diləyirəm. Onların valideynlərinə təşəkkürümü bildirirəm ki, dövlətimiz üçün, xalqımız üçün belə igidlər yetişdirib. Onların xatirəsi əbədi bizim qəlbimizdə yaşayacaq. Bütün yaralı hərbçilərimizə Allahdan şəfa diləyirəm. Əminəm ki, onlar tezliklə normal həyata qayıdacaqlar. Onlar daima diqqət mərkəzində olacaqlar. Bütün bizim hərbçilərimiz Füzuli və başqa işğaldan azad edilmiş torpaqlarda yaşamış sakinlər bilməlidirlər ki, biz bütün buraları bərpa edəcəyik. Mən demişdim ki, Füzulidə bir dənə də bina tapılmadı ki, ora Azərbaycan bayrağı ucaldılsın. Amma biz bərpa edəcəyik. İndi müvafiq göstərişlər verildi, planlı şəkildə bunu edəcəyik. Beynəlxalq ekspertləri dəvət eləmişik, onlar da gələcəklər, bütün dəymiş ziyanı birlikdə hesablayacaq. Ondan sonra şəhər salmayla bağlı mütəxəssisləri, həm Azərbaycan mütəxəssislərini, həm xarici mütəxəssisləri dəvət edirik. Onlar da gələcəklər. Yeni bir şəhər salma planı qurulacaqdır. Kətlərin bərpası, şəhərlərin bərpası, infrastrukturun bərpası, ekologiyanın bərpası, bütün bu planlar var. Hamısını da icra edəcək. Hamısını. İnşallah. Allahın köməkliyi ilə hamısını icra edəcək. Necə ki, torpaqlarımızı qaytardıq, düşməni məhv etdik, bu üç rəngli bayrağımızı ucaltdıq, bütün qalan məsələləri də həll edəcək. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Qurtum, keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün laləzar vətən yaxşıdır. Şair sorma vətən nə də yaxşıdır. Dövlətimizin başçısı sükan arxasında yolda gedərkən yol kənarında toplaşan insanları gördü və avtomobili saxlayaraq onlarla görüşdü. Adı gəlcək önüm dastana döndü, dastana döndü. Mən özümə bir xeymə qurdum, keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün laləzar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Adı gəlcək önüm dastana döndü, dastana döndü. Şair sorma nədən vətən yaxşıdır. Adı gəlcək önüm dastana döndü, dastana döndü.
Da belə. Hala. Anasımə bir xeymə qurdum. Can. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Qafərin körpüsü qabaqdadır. Bu da vəhşi düşmən tərəfindən dağıdılmış Azərbaycan vətəndaşlarının evləri. Anasıma bir xeymə qurdum. Can. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün lalə zar vətən yaxşıdır. Şair sorma vətən nə də yaxşıdır. Adın gəncə könül dastana döndü, dastana döndü. Şair sorma nə də vətən yaxşıdır. Adı gəlcək ölüm, dastana döndü, dastana döndü. Aras çayı, da belə. Azərbaycan-İran sərhədi, dostluq sərhədidir. Yol boyunca dağıttırdı bütün kentleri. Görerken bir de görürsen ki hansı vəhşi düşmənlə biz yüz yüzeydik. Ve bunları gördükçe bir daha adam emin olur ki biz tekse öz ərazi bütünlüğümüzü bərpa etmemişiz. Biz yırtıcı düşməni məhv eləmişiz. Dünyada bir çox müharibələr olur. Bugün de gelir. Bugün de birçok yerlerde, bazı yerlerde işgal devam ediyor. Ama inanmıyorum ki bu kadar gaddar, bu kadar geri insani bir düşmanla kimse üstüne kalmaz. Bizim tarihi gelebemiz Ermeni faşizmi üzerinde elde edilmiş gelebe. Bizim zaferimiz hakkın, adaletin berpası. Bugün noyabrın 16-sı benim hayatımda xüsusi tarih olarak kalacak. Çünkü bir neçə dəqiqədən sonra biz bizim qədim memarlıq abidəsi olan Xudafərin körpüsünə yaxınlaşacağız. Bu dağlar artık bizimdir. Həmişə bizim olur. Ancak 30 ilə yaxın düşmən bu dağlarda oturup, bu torbaqlarda oturup, bizim dede baba torpağımızda oturur, bize meydan okuyor. Aşağımızda.
tariximizin səhifələrinə qızıl hərflərlə yazılacaq. Prezident İlham Əliyev Xudayberlin körpüsündə şanlı Azərbaycan bayrağını qaldırdı. Dövlətimizin başçısının bayrağımızı tarixi Xudayberlin körpüsündə qaldırmasını Azərbaycan xalqı qürur və fəxarət hissi ilə izləyir. Xalqımızın mənəviyyatında, tarixində dərin iz bırakan Xudayberlin həm də milli gücün məsələsi idi. Thank you.